Buyurun, baxın evə. Salam əleykum. Çox gözəl ev çıxıb satışa. Ev yerləşir Məmmədli qəsəbəsi yoldan 70 metr aralıqda çox gözəl 2 sotun içində 4 otaqlı əşyalı, tam əşyalı ev satılır. Yəni gir yaşa evdir. Navesi var, zirzəmisi var, qupquru yerdir, kanalizasiya mərkəzi, kanalizasiya var. Sonra böyürdən görürsünüz, keçməyə yeri var. Bir dənə belə də fırladarsan. Ev düşüb qiymətdə. Bunu paylaşırdıq 128 min manata, indi düşüb 123 min manata deyirlər. Aşağı yeri var. Bax, mətbəx mebelinə kimi hər bir şey qoyulub. Bax, burada ayaqqabı çıxartmaq üçün qoyulub. Sonra divanı, hər bir şəraiti var, lüstraları, pərdələri. Gəlin götür gir də, hə Rəşid? Otaqlar geniş, işıqlıdır. Mebellər də gözəl, super vəziyyətdədir Rəşid bəy. Sənəti də ki, paket kupçadır. İpotekaya da yararlıdır. Bu ev təzə ailələr üçündür. Otaqlarımız da çox geniş, super, lüstrlərinə kimi hamısı var, pərdələrinə kimi hamısı var. Bax, kombisinə kimi qoyulub, hamısı hazır. İstilik sistemi də ki, kombidir, Rəşid bəy dedi. Hamam, tualet, istipoldur yer. Bütün aksesuarlar da hamısı qoyulub. Bax, gördüyünüz kimi super. Qəşəng pəncərə də elə yerə qoyub ki, işıqlıdır, qəşəng. Ev yəni işıqlıdır. Zalımız da yenə çəkirəm, super vəziyyətdə. Yəni mebelləri də gördüyünüz kimi var, lüstrləri hamısı var. Abunə olun, videonun axıra kimi baxın, abunə olun kanalımıza. Təzə evlər çıxan kimi baxın. Nə evlər var bizə deyin, sataq. Allah alana da, satana da xeyir versin.